Hoş gördük, hər vaxtınız xeyirli olsun. Dəyərlilər YouTube kanalı izləyənlərimiz, bu gün sizə Abşeron rayonu Qəsəbəsində gözəl bir kiçik mərtəbəli evi çəkib təqdim edəcəm. Evimizin yerləşdiyi mövqe çox gözəl bir yerdə, qapısının ağzına kimi asfalt örtüklü bir yerdə, masa zəhrin hündür və quru yerində yerləşir. Gördüyünüz bu, bu yol, maşın yolu, marşrut yoludur. Marşrut yolundan evin arası cəmi 30-40 metrədir. Marşrut düz qapısının önündən keçir. Demək olar ki, Evimiz tikilib 2 sot yarımda. Geniş, həyətli və gözəl dizaynlı bir evdir. 2 mərtəbə. Qatırladım ki, evimizin 1-ci mərtəbəsi də monolitdir. 2-ci mərtəbəsi də Hər iki mərtəbə monolit. 1-ci mərtəbənin döşəməsi də 2-ci mərtəbədə monolit betonludur. Evimizin həyətinin çəkimi göstərim. Evimiz 2 sot yarımda tikilib, gözəl bir evdir. 4 tərəfi də qoşa daşla tikilən çox keyfiyyətli bir 2 mərtəbəli 6 otaqlı evdir. Gördüyünüz kimi birinci mərtəbənin manaletinin çəkimi sizə göstərim və ikinci mərtəbə həmçinin manalet betonudur. Evimizin bütün kommunal növləri mövcuddur. 24 saat fasiləsiz qaz, su, işıq xətləri mövcuddur. Deməli həyətimiz olduqca geniş, gözəl, səliqəli, pəmet örtüklü. Rahatlıqla 4 maşın, 5 maşın yerləşdirmək mümkündür. Gördüyünüz kimi çox geniş həyəti var. Bu da evimizin həyət hissəsində bırakılmış gül əkin yeri üçün, gülə əkmək üçün, ağac əkmək üçün nəzərdə tutulmuş bir yerdir. Evimizin ehtiyat su çanı həmsinin podvalında yerləşdirilmişdi. Çəkim göstərim dəyərli izləyicilər, podval hissəsini qopquru vəziyyətdə ehtiyat su çanı və bütün kombi sistemi yığılmışdı. Təəli izzəzli rəbbilə, xatırladım, evimiz 2 sot yarımda, 6 otaqlı olmaqla fər təmisi notarial qaydada sənədlərə malik. Sənədlərlə satışa çıxarılmışdır. Evimiz başlayır 6 daş kürsüdən sonra monolit betonlu və birinci mərtəbə. Daxil olaq evimizə. Evimizin giriş koridoru gördüyünüz kimi geniş və Rahat ürəy sanc geniş koridoru var. Rahatlıqla burda hərəkət et etmək mümkündür. Ayqabudu hə dolabı qoymaq üçün yerimiz genişdir. Çox müştərilər evin koridor hissəsindən, hol hissəsindən narazıq eləyir. Bəzi evlər var ki, koridor hissəsi biraz dar olduğu üçün müştərilərimiz narazıq eləyir. Biz də bunu nəzərə alaraq bu günkü evimizi rahatlıqla sizə tərif edə bilərik. Evimizin geniş koridor hissəsi, gördünüz kimi. Və əla təmirli bir evdir, super təmirli bir evdir. Giriş koridorundan ikinci mərtəbəyə qalxan pilləkən hissəsi. Mərmər örtüklüdür, gördünüz kimi. Və pilləkən hissəsinin altında belə bir garderob yeri. Dəyərlilər kanal izləyicilərimiz, deməli, birinci mərtəbədə yerləşir böyük bizim bir zalımız, qonaq otağımız. Qonaq otağımız kifayət qədər geniş və işıqlı qonaq otağıdır. Pəncərəsi də göyüz kimi genişdir, öz həyatına baxır. laminat örtüklü, qiymətli laminetdən istifadə olunub və qiymətli qapılardan istifadə olunub evin təmir tikintisində. Və e, sonra sağ tərəfdə belə bir bizim mətbəximiz var. Mətbəximiz də çox səliqəlidir. Genişdir, səliqəlidir və gördünüz kimi mətbəximizin pəncərəsi öz arxa hissəsində olan zəvir hissəsinə baxır. Çəkim sizə təqdim edim. Bu boşluq da evin arxa hissəsidir. 2 metr enində rahat hava qəbul edən pəncərəsi. Mətbəximiz də gözəl təmirlidir. Qiymətli divar kağızları, televizor üçün anten yeri də qoyulub mətbəximizə. O da nəzərə alınıb. Geniş mətbəxlərdə te televizor üçün Anten yeri qoyulmalıdır. O da nəzərə alınır. Və belə bir yataq otağımız da var. 1-ci mərtəbədə mətbəximizin göründə yan hissəsində belə bir yataq otağımız var. 1-ci mərtəbədə yataq otağının olması da vacib şərtlərdən biridir. Buna görə ki çox hallılar yaşlı adamları nəzərə alaraq 2-ci mərtəbəyə qalxmaqda çətinliyi keçdikləri üçün 1-ci mərtəbədə yataq otağı tələb edirlər. Və qalxırıq 2-ci mərtəbəyə. Gördüyünüz kimi çəkdim. Deməli sağ tərəfdə böyük zalımız və ə, lap baş tərəfdə bir ə, deməli yataq otağımız və sağda mətbəximiz və bir sanitar qovşağımız var aşağıda 1-ci mərtəbəmizdə bu sanitar qovşağa da çəkin. Çox səliqəli və gözəl ürəy açan kafe. Səçimi edilmişdir. İstifolla təhsiz olunub. Saytar qovşaq. Saytar qovşağa çəkdim. İndi qalxaq ikinci mərtəbəyə dəhəli izləyicilərimiz. Deməli, videomuzu bəyənin. Kanalımıza abunə olun. Gözəl evlərimiz çıxdıqca çəkib sizə təqdim edəcəm qaxlıq ikinci mərtəbəyə ikinci mərtəbədə deməli yerləşir bizim dörd yataq otağımız, bir e, balkon hissəsi və bir sanitar qovşaq. İkinci mərtəbədə başlayaq. Deməli pilləkəndən qaxlıqdan sonra bu baş hissədə evin balkon hissəsi. Evimizin balkon hissə kestir, təqdim edək. Evimizin balkon hissəsini çəkdim, təqdim etdim. Və 4 yataq otağımız. Bu bir yataq otağı pəncərəsi öz həyətinə baxır. Keçək digər yataq otağına. Bu digər yataq otağı. Pəncərəsinin önü açıqdır, yəni bağlı deyil. Hava qəbul edən pəncərlər, gün işığı qəbul edən pəncərlər və otaqlar. Digər yataq otağı. Evimiz olduqca genişdir, dəyərlik kanal izləyicilərimiz. Deməli, e, evimizdə otaqların ölçüsü realdır. Divar kağızları və ölçüsü var. Pəncərlərdə heç biri önü qapaqlı deyil. Və keçək dördüncü yataq otağına. Bu da digər yataq otağıdır. 3-cü mərtəbədə bizim 4 yataq otağımız və 1 sanitar qovşağımız var. Bu da sanitar qovşaq. Dəyərlilər YouTube kanal izləyənlərimiz, ev haqqında bütün ümumi məlumatı yenidən verim. Evimiz yerləşir Masazırda. Əsas baş yoldan Baş prospekt yoldan hardasa 500 metr məsafədə sağ tərəfdə hündür bir yerdə gözəl bir yerə yerləşir. Evimizin önündən marşrut xətti 50 metrliyində marşrut keçir. 569 nömrəli marşrut 20 yanvar, Əzəmi və Masazır. Evimiz tikilib 2 sot yarımda. 6 otaqlı, geniş otaqlara malik 1-ci mərtəbədə monolit beton döşəməsi 1-dən 2-ci mərtəbə arası, həmçinin monolit beton dörd tərəfi də qoşa daşlar. Tikinmiş bir evdir. Evimizin qiymət məsələsinə keçsək, evimizin qiyməti təqdim olunur. Sahibi tərəfindən deyilən qiymətə nəzər saldırım. Evimizin qiyməti 118.000 manata, tər təmiz, notarial qaydada alıq-satqıya maliyyə sənədləri də var. Burunca da baxa bilərsiniz, videomuzu bəyənin, kanalımıza abunə olun. Yeni videolar düşdükcə, çəkildikcə birinci siz xəbərdar olasınız deyə bildirişləri də açıb tutun. Sağ olun, Allah hafanız. Videonu izlədiyiniz üçün təşəkkür edirəm.